Reala baxırsınız, üzü Qarabağa sarı gedirik. Bu dəfə xarici tələbələrlə, 31 ölkədən olan tələbələr hardasa 40 nəfərə yaxındılar. Onlar Cəbrayıl və Füzuli rayonlarına səfər edirlər. İstəyərik ki, elə özləri hisslərini bölüşsünlər bizimlə. 2 ildir ki, artıq Azərbaycandadır. Misirdən olan bir tələbə Bakı Dövlət Universitetinin də təhsil alır. Özünüzü təqdim edin. Salamu aleyküm, mənim adım İhab, Misirdənəm. Bax, sizə təklif gələndə hansı hissləri keçirdiniz? Aslında ben Qarabağ hakkında işgal edende o vaxta çok okuyordum tarih hakkı, Azerbaycan'ın tarih hakkına. Yani çok özgün olmuşam. Ama o serbest olanda Azerbaycan'da gayet edende çok mutlu olmuşam. Azerbaycan'a çok, Qarabağ'a çok gitmek istedim. Hatta çok dostum, Azerbaycanlı dostum var. Demişim ki, ne vakit gidebiliriz oraya? Dedim ki, ne bileyim. Çünkü biz Azerbaycanlı kimi hiç gitmemiştik Azerbaycan'a, Qarabağ'a. Ona göre o fırsata alanda çok mutlu, çok mutlu olmuşum. Gitmek istedim, bakmak istedim şu şeye, Xari Bulbul'a, o... ama inşallah yani hayırlı olacak. Hazır hami Azerbaycanlılar çok mutlu olmuşum. Teşekkür ederim. İnşallah Şuşaya da gideceksiniz. 2 ilde görürsünüz ki Azerbaycan dilini çok güzel öğrenip. Yanımda Texniki Üniversitesi'nin əcnəbi tələbələrlə iş üzrə şöbəsinin müdürü var Elmira Hanım. Elmira Hanım, hoş gördük sizi. Sizin universitetdən olan tələbələr necə qarşıladı bu təklifi? Hoş gördük. Azərbaycan Texniki Universitetinə, Azərbaycan Respublikası Təhsil Nazirliyi və Bakı Şəhər Gənclər və İdman Baş İdarəsindən belə bir təklif gələndə inanın ki, bütün əcnəbi tələbələrimiz qoşulmaq istədi. Yəni ki, hamısı bir səs edir ki, biz də getmək istəyirik. Niyə görə? Çünki Prezident Ali Başkomandan İlham Əliyev rəhbərliyi ilə müzəffər ordumuz 44 gün davam edən müharibədə möhtəşəm qələbələr qazandı. Dünya hərb tarixinə yeni şanlı səhifələr yazdı və həmin zəfərə imza atmaqla Azərbaycan xalqı 30 illik yurd niskilindən sonra işğal faktına son qoydu. Və öz adıma bir azərbaycanlı olaraq bugün mən çox xoşbəxtəm ki, mən Qarabağa səfər edirəm və universitetimizdən də, Texniki Universitetdən 6 tələbəmiz iştirak edir. Pakistandan, İzraildən, Əfqanistandan, Qanadan, Vyetnamdan və Nigeriyadan. Və onların özündən istəyirsinizsə soruşun. Soruşaq. Zamir İsayev İsrail'dan olan tələbəmizdir. Azərbaycanda yaşayıb uzun müddət, sonra köçüb İsrailə və Azərbaycanda çox gözəl danışır. Təbii ki, burada böyüdüyünə görə. Hazırda isə Azərbaycanda təhsil alır. Siz hansı hissləri keçirirsiniz? Hisslər qarışıqdır. Bu mənim azad olmuş torpaqlara ilk səfərim deyil, bu artıq üçüncü səfərimdir. Bundan öncə mən Zəngilanda və Ağdamda da olmuşam. Və orada biz müxtəlif dillərdə tanıdıcı video çarxlar çəkib dünya ictimaiyyətinə çatdırmışıq, Yahudi icması olaraq. Və dediyim kimi, hisslər qarışıqdır. Əlbəttə, bir tərəfdən sevinc hissləri var. Mən, bilirsiniz, bu Qarabağ işğal olunan vaxtı bu mənim uşaqlıq illərimə düşüb. Və həmin o faciəni, həmin o günləri mən anbaanı xatırlayıram və şükürlər olsun ki, Ali Başkomandanın rəhbərliyi altında müzəffər ordumuz 44 gün ərzində bu torpaqlarımızı azad etdi. Hisslər dediyim kimi qarışıqdır, həm sevinc hissi var. Əlbəttə ki, nəhayət biz arzumuza çatdıq. Bir qədər tərəfdən misli görünməmiş bir vandallıq yəni bu misli görünməmiş, biz özümü biraz misli yadıma gəlir həmin o mən gördüyüm o Zəngilanda Ağdamda gördüyüm o səhnələr yadıma gəlir. Misli görünməmiş vandallıq səhnələri biz görəcəyik orada. Bunu əlbəttə ki dünya ictimaiyyətinə çatdırmaq bizim ilk borcumuzdur və mən ümidvaram ki inşallah tez bir zamanda Azərbaycan dövləti bu torpaqları bərpa edəcək və qaçqınlar və evlərinə dərgin düşmüş insanlar tezliklə öz
ata-baba yurdlarına qayıdacaqlar. Təşəkkür edirik sizə də və vandallıq aktlarını bildirdi xarici tələbə. Qeyd edim ki, Ağdamda artıq bizim bərpa prosesi gedir, artıq orada bərpa işləri gedir. İnşallah ki, bütün ərazilərdə eyni cür işlər gedəcək, bərpa olunacaq və yenə də qeyd edim ki, xarici tələbələr üzü Füzuli və Cəbrailə doğru yola düşüb. Az sonra, demək olar ki, haradasa bir saat sonra biz olacaq Cəbrailda, Füzulidə, daha sonra Cəbrailda. Ətraflı məlumatları sizə təbii ki, verməyə çalışacaq. Sizə hələlik xəbər olan tələbatınızı reallaşdırın.